Salam əziz və hörmətli izləyicilər. Hər kəs xoş gördüyü, hər kəsin günü uğurlu olsun inşallah. Gördüyünüz bu ala qara rəngi olan bu mal satışa çıxıb. Hal-hazırda mal sahibinin dediyinə görə bir aydır doğub, üçüncü qarına. Altındakı bala gördüyünüz kimi hal-hazırda erkək baladır. Buyurun, baxın dəyərli izləyicilər. Gün ərzində 18 litr süd verir. Qiyməti 3600 manata deyilir. Real alıcı olsaq, qiymətdə razılaşmaq olar. Gördüyünüz kimi maşallah olsun, yaxşı maldır. Sağlam maldır. Buyurun, baxın dəyərli izləyicilər. Deməli, üçüncü qarına bir ayda doğub. Altındakı bala erkəkdir. Gün ərzində 18 litr süd verir. Qiyməti 3600 manata deyilir. Real alıcı olsa aşağı yeri var.